Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz mətbəximdən salamlayıram və indi sizə yeni bir dəyişik tarif təqdim edəcəm. Bildiyiniz kimi müxtəlif emojilər vardır və mən indi sizə emoji peçeniyalar hazırlayacağam. Və bu peçeniyə gedən ərzaqları da videomda bir-bir göstərib və miqdarını söyləyəcəyəm. Və dostlar, gəlin birlikdə bu gözəl, ləzzətli və maraqlı peçeniyaları hazırlayaq. 200 qram margarin yağı götürürük, rəndə götürürük və bu margarin yağını bu rəndədən keçirdirik. Yağı bərk olmalıdır, soyuducudan çıxmış halda olmalıdır. Bütün yağı rəndədən keçirdim və sonra 400 qram un götürürük. Və bunu yağın üzərinə tökürəm və əlimlə yağı unla bu formada bir tərkib alınana qədər öfkəliyirəm. Baxın, qabartma tozu götürürük və bir çay qaşığı qabartma tozu bura əlavə edib və bir paket vanil əlavə edirik. 2 yumurta götürürük. 2 bardağı şəkər tozu əlavə edirik. Vintik köməkli ilə qarışdırırıq. Bunu vintiklə qarışdırırıq. Şəkər az da həll olsun. Və bunun üzərinə 1 yemək qaşığı dolu qatıq əlavə edirik. Və yenə də qarışdırırıq. Və qarışdırdım dostlar. Burada mikser lazım deyil. Çünki 1 saniyəli bir qarışdırmaqdır. Və bunu bura əlavə edirəm. Yaxşı da qarışdırıram. Dostlar, buna azca yenə un əlavə edirəm. Unlar fərqli olur, bilmək olmur. Yəni, azca bərk xəmir, peçeniya xəmiri alınana qədər buna un qatıram. 400 qram qatmışdım. Dostlar, bu formada xəmir alındı. Yumuşaq peçeniya xəmiri. Və mən bura vanili də əlavə etdim. Telefon çəkməmiş. Vanili tökməyini çəkməmiş, amma göstərmişəm videoda dostlar. Və xəmir hazırdır. 450 qrama qədər un getdi buna. Xəmiri qabdan götürürük. 2 hissəyə bölürük. Bir hissəsini kənara qoyuruq, bir hissəsini açırıq. Və bu formada açırıq. Gördüyünüz kimi xəmir yapışan xəmir deyil. Baxın, heç yapışmayı yoxdur. Və açırıq. Xəmiri açdım və bu qalınlığında edirsiniz. Baxın, bir istəkan götürürsünüz və bunun vasitəsilə dairə ağzı bu formada olsun və bunun vasitəsilə başlayırıq xəmiri kəsməyə. İki yumurtanı, baxın. Yumurtanın ağını sarısından ayırdım və ikinci sarını da bura qoyuram. Nərbəkiyə. Bunu yaxşıca qarışdırırıq. Yumurtanı yaxşıca çaldım və üzərinə sarı kök götürürsünüz. Zərdə çal. Kukuruma kim necə bilir. Bundan azca bir çay qaşığın ucunda əlavə edirik və qarışdırırıq. Üzərinə azca duru yağ əlavə edirik. Hətta bir yemək qaşığı duru yağ əlavə edin və qarışdırın. Qırmızı qida rəngi götürürük dostlar. Bundan çox az miqdarda bir qaba tökürük. Çox az miqdarda. Hamısını yox. Çünki bizə az miqdarda lazım olacaq qırmızı boya. Kakao tozu götürürük. Tavaya bişirmə kağızı sərdim və peçeniyaları düzdüm tavaya. Bu formada
Müxtəlif cür, müxtəlif şəkilli emojilər hazırlayacağam indi və siz mənim videomu izləyin və mən o videoda sizə emojiləri hazırlanma qaydasını göstərirəm dostlar. Hazırladım. Baxın. Və bunları sobaya qoyuram. Sobanı əvvəlcədən qızdırmışam. 170 dərəcədə qoyacağam. Hardasa 10 dəqiqə, 7-10 dəqiqəyə bişəcəklər. 6 ki azca qızardı, götürürsünüz. Emoji peçenyaları hazır oldu. Çox da möhtəşəm düşdü dostlar. Çox ləzzətli peçenyadır, yumuşaq peçenyadır. 170 dərəcədə 10 dəqiqəyə bişdi. Siz də mənim dediyim tariflə hazırlayın. Əgər mənim emoji peçenyalarımı bəyəndinizsə, kanalıma abunə olmayı, bildirimləri açmayı, videonu bəyənməyi unutmayın dostlar. Və sizinlə sağollaşıram. Allaha əmanət olun. Sağlıqla qalın. İnşallah yeni videolarımda, yeni paylaşımlarla görüşənədək dostlar. Sağ olun, sağlıqla qalın.